Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində riçaplı pulemyotlardan da istifadə etməklə sutka ərzində atəşkəs rejimini 34 dəfə pozub. Müdafiə Nazirliyindən verilən məlumatda Ermənistan Respublikası Bert rayonunun Çinari kəndində yerləşən mövqələrdən Tovuz rayonunun Köxənəbi, Əsri, Cırdaxan, Ağbulaq kəndlərində, Çəmbərək rayon ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqələrdən, Gədəbəy rayon ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqələrimizin atəşə tutulduğu bildirilib. Bugün Azərbaycanda koronavirus infeksiyasına 129 yeni yoluxma faktı qeyd alınıb, 421 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxan 4 nəfərin vəfat etdiyi bildirilib. İndiyədə ölkədə ümumilikdə 33376 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 29696 nəfər müalicə olunaraq sağalıb, 483 nəfər vəfat edib. 3197 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 6872, ötən müddət ərzində isə ümumilikdə 773051 test aparılıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli və həyat yoldaşı Samara Seydova Daxili İşlər Nazirliyi Dövlət Təhlükəsizlik Xidməti Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi Xüsusi Dövlət Mühafizə Xidməti Azərsel Telekom və İnternet Xidməti göstərən Azqtel MMC-ni məhkəməyə verib. Onlar öz şikayətlərində göstəriblər ki, aprelin 13-dən bu yana rabitə və internet xidmətləri dayandırılıb. Özləri və evləri daim güdülür, nəzarət altında saxlanılır. Bu da onların şəxsi və ailə həyatına hörmət, ayrı seçkiliyə məruz qalmamaq və s. hüquqlarının pozulması deməkdir. Səbail rayon məhkəməsinin hakimi Rəna Qafarov isə şikayətə baxmaqdan imtina edib. İddia ərizəsinin geri qaytarılması barədə qərardad çıxarılıb. Həmin qərardaddan verilən şikayət avqustun 6-sında Bakı Apellyasiya Məhkəməsində hakim Şərafət Məmmədova baxıb. Məhkəmədə cavabdeh tərəflərdən yalnız Daxili İşlər Nazirliyinin nümayəndəsi iştirak edib, o da əvvəlki qərarın qüvvədə saxlanmasını istəyib. Bakı Apellyasiya Məhkəməsi də qərardadı qüvvədə saxlayıb. AXCP-dən bildirilib ki, bu işlə əlaqədar Avropa Məhkəməsinə şikayət göndəriləcək. Stat, artıq ölkə daxili hüquq müdafiə vasitələri tükəndirilib. Ona görə də Avropa Məhkəməsinə şikayət olunacaq. Statın sonu. Həmçinin Əli Kərimli şikayətində göstərib ki, sərt karantin rejimi şəraitində telefon və internet əlaqəsindən məhrum edilməsi onu və ailə üzvlərini ev dustaqlığına məhkum etmək deməkdir. Ölkə üzrə təxminən 13000 insanın 190 manatlıq bir dəfəlik ödəmədən sonra yenidən bu dəstəkdən yararlanması ləğv edilib. Bu sözləri Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev keçirdiyi mətbuat konferansında səsləndirib. Belə ki, nazirin sözlərinə görə onlardan 3000-də müxtəlif gəlir mənbələri aşkar edilib. Stat, sosial şəbəkələrdə haqlarında məlumat yayılan ödəmə alan şəxslər həmin ay üçün ödənişə almışdılar. Çünki bu onların haqqı idi. Ancaq növbəti aylarda bu dəstək dayandırıldı. Statın sonu. Sahil Babayev onda qeyd edib ki, ödəmə verilməsi dayandırılan daha 10000 insan olub. Bura həm də iş yeri taparaq əmək müqaviləsi imzalayan vətəndaşlar daxildir. Çünki ödənişə alandan sonrakı aylarda ictimai iş yeri tapanlar üçün ödəmə dayandırıldı. Başqa tərəfdən isə SMS icazə sistemi aktivləşəndən sonra qeyri-leqal işdə çalışanlar məcbur əmək müqaviləsi imzalamalı oldular. Bununla da 10000 insan əmək müqaviləsi səbəbindən bir dəfəlik ödəmədən kənarlaşdırılıb. Sosial şəbəkələrdə həftənin şənbə və bazar günləri ictimai nəqliyyatın fəaliyyət göstərmədiyi səbəb gətirilərək çimərliklərə girişin qadağan olunduğu ilə bağlı məlumat yayılıb. Məsələ ilə bağlı açıqlama verən Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib ki, həftə sonu çimərliklərdə istifadəyə heç bir məhdudiyyət qoyulmayıb. Belə ki, vətəndaşlar əvvəlki günlərdə olduğu kimi qaydalara əməl edərək çimərliklərdən istifadə edə biləcəklər. Qeyd edək ki, çimərlik yaz saytında 100-dən çox çimərlik barədə məlumat yerləşdirilib. Çimərliyin doluluq səviyyəsi tam dolubsa, əlavə şəxs ora buraxılmayacaq. Çimərliklər səhər saat 8-dən axşam saat 21-ədək fəaliyyət göstərəcək. Əgər çimərlik 500 nəfərlikdirsə, artıq 501-ci şəxs ora buraxılmayacaq. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.